Bu dəfə yağışların intensivləşməsi isə sürüşmə zonalarında aktivləşməyə də gətirib çıxardı. Belə ki, bax gördüyünüz bu mənzillər kimi yamaclarda inşa olunan mənzillər artıq təhlükə yaradacaq. Zığ ərazisidir. Bal yamacıdır bizim, hansı ki orada mayaqlarımız var, monitorlar aparırıq. Mas hazırdır. Mütəxəssislər isə baş verən faktları təkcə yağış sularından yox, digər səbəblərlə əlaqələndirirlər. Yamaclar dik kəsildikdə bu sürüşməyənin intensivləşməsinə səbəb olan amildir. Təkcə paytaxtda mı? Əlbəttə ki yox. Elə regionlarda da bəzi ərazilərdə vəziyyət ciddiləşib. 6-cı gün bazar günü Xızı ərazisində oldum. Burada sürüşmələrin ələ qədər həm iki sahələrə, əraziyə baxış keçirdim. Demək ki, çay vadilərində xeyli sürüşmə sahələri qeydə alındı. Həm iki aktiv sahələrdə, həm iki sahədə baxırsan ki, sürüşmə baş verib, bu sürüşmənin ərazisində böyük göllər əmələ gəlib. Ən təhlükəli ərazilər barədə də xəbərimiz var. Axsu aşırımı da çox demək ki, həddən artıq aktiv zonadır. Ya yolların yeri dəyişilməlidir, ya hansısa bir şey fikirləşilməlidir o haqda. Fəsad da törədə bilər, bəli. Qeyd edək ki, baş verə biləcək hər bir təhlükəyə hazır olmalı. Bu təhlükəni yaradan səbəblər arasında insan faktorunun olmaması üçün əlimizdən gələni etməliyik. Pərvin İsmailova, Rüfət Nemətoğlu, Space.